Allah prezidentimizden, hanımı Mehriban Hanım'dan çok razı olsun. Biz həmişə arxayınıq ki, bizim arxamızda belə prezidentimiz var. Bugünkü gündə həmişə hər yerdə qayğımızda qalıblar, köməyimizə yetirlər. Bütün yardımı toxunan insanların hamısına, içində el oğlularımız var, kəndimizin mərd oğlanları var, onların da canını sağ eləsin. Dəqiqə başı, hər gün, hər vaxt bizim yanımızdadırlar. Allah prezidentimizə razı olsun, Allah ona kömək olsun. Artıq elə əlindən aldı prezidentimiz bizi. 42 idi qədə damda. Mamakı, siz ki mənə nəzər alırsınız ha. Həmişə Allah sonunda dursun. Bizim cənab prezidentimiz Ali Baş Komandası İlham Əliyev cənablara çox sağ ol deyirəm, ona təşəkkür deyirəm. Onun canı sağ olsun, elimizdən, obamızdan əksik olmasın. Çünki bizim bu gündə bizi hər tərəfdən əl atır. Sağ olsun, ömür uzun olsun. Mən gördüyüm qonşularda az təminatlı ailələrə yardım paylanır. Ona görə, mən də müəllim olduğuma görə bəri çıxdım ki, dövlətimizə, onun mərd oğullarına, qeyrətli qızlarına bir öz minnətdarlığımı bildirim. Şəmkir rayonunun Dəlləcəyi kəndində də sahibkarlar və Rusiyada yaşayan həmkəndlilərimiz COVID-19 pandemiyasına qarşı mübarizə çərçivəsində cənab prezidentin çağırışına qoşularaq bugünə qədər Dəlləcəyi kəndində 800-dən çox az təminatlı ailələrə, şəhid ailələrinə və Qarabağ veteranlarına yardım edilmişdir.